Ermənistanın baş naziri Nikol Paşinyan sentyabrın 22-sində BMT Baş Assambleyasında çıxışında xəbərdarlıq edib ki, Azərbaycandan Ermənistana yeni təcavüz təhdidi azalmayıb. Paşinyan rəsmi Bakının Ermənistanda yeni ərazilər ələ keçirmək niyyətində olduğunu iddia edib. Azərbaycan prezidenti İlham Əliyev isə sentyabrın 21-də Ermənistanın təcavüz ittihamlarını rədd edib. Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucova baş prokurorluqdan xəbərdarlıq verilib. Baş prokurorluqdan bildiriblər ki, kanalda sentyabrın 13-də Azərbaycan ordusunun işgüzar nüfuzuna xələl gətirən dövlətin müdafiə qabiliyyətinin möhkəmləndirilməsi istiqamətində görülən işlərə kölgə salan videolar yerləşdirilib və xəbərdarlıqdan sonra həmin informasiyalar kanaldan götürülüb. Rusiyanın Ukraynanın işğal etdiyi 4 ərazisinə təyin etdiyi administrasiyalar bu vilayətlərin Rusiya birləşdirilməsi üçün qondarma referendumlar keçirməyə başlayıblar. Moskvanın məqsədi həmin əraziləri ilhaq etməkdir. Ukrayna prezidenti Vladimir Zelenski səsverməni qurama və qeyri-demokratik adlandırıb.